Mənimləndə Azərbaycan prezidenti İlham Əliyev Ağdaşda Bayraq Meydanında yaradılan şəraitlə tanış oldu. Qeyd olundu ki, bayraq meydanının nişasına ötənlil Fevraldan başlanılıb və bu ilin aprelində sona çatdırılıb. Bayraq dirəyinin hündürlüyü 52 metrdir. Təbii mərmərlə üzlənmiş postamentin üzərində Azərbaycanın xəritəsi, dövlət himni və girbək salınıb. Meydan inşa olunarkən burda Azərbaycan Milli Memarlığ Məktəbinin elementlərindən geniş istifadə edilib. Bayraq meydanının ərazisində geniş abadlıq işləri görülüb, yaşıl lıq salınıb və müasir işıqlandırma sistemi quraşdırılıb. Ağdaş sakinlərinin istirahəti üçün meydan və hər cür şərait yaradılıb